Bugün isə Ümumdünya Eşitmə Günüdür, əziz dostlar. Bizim də Sözümün Canı adlı çox maraqlı bir rubrikamız var ki, burada unudulan, haradasa arxaikləşən, yaddan çıxan sözlərimiz yenidən gündəmə gətirilir və sizin ixtiyarınıza verilir. Və bu dəfə Nuranə bu sözləri həm də jest dilində ifadə eləyəcək, işarə dilində sizə izah eləyəcək. Sözümün Canı. Salam, sabahınız xeyir olsun. Yenə sizin üçün maraqlı bir məlumatla gəlmişəm. Heç bilirsiniz, bugün Dünya Eşitmə Günüdür. Mən də düşündüm ki, bu rubrikada həmişə sizə eşitmədiyiniz yaxud nadir eşitdiyiniz söz və ifadələrdən danışıram. Amma bugün bir fərqlilik edəcəm. Bu dəfə həm qulağınız eşidəcək, həm də sözləri gözləriniz də görəcək. Diqqətlə qulaq asın. Sözümün Canında bugün işarə dilindən danışırıq. İlk olaraq bunu bildirim ki, işarə dili eşitmə qabiliyyətini itirən şəxslərin əl hərəkətləri, jest və mimikaları və dodaq oxuması vasitəsilə qurduğu dialoq dilidir. Bu dildə danışan insanlarla ünsiyyət qurmaq üçün lazım olan əsas ifadələr var. Təbii ki, ünsiyyət zamanı bir-birimizə dediyimiz ilk söz salam sözü olur. Bu sözün işarə dilində hərəkəti isə bu formada olacaq. İndi sizə maraqlı bir məlumat deyəcəm. İşarə dilində danışan bəylər yalnız xanımlarla və ya özündən böyük şəxslərlə salamlaşanda məhz bu hərəkəti göstərirlər. Amma iki bəy bir-biri ilə salamlaşanda ya əllə görüşür, ya da sadəcə olaraq başını yelləyərək salam verir. İkinci maraqlı məqam isə siz bir eşitmə məhdudiyyətli şəxsə salam desəz, onun ilk cavabı sən də eşitmir danışmırsan olacaq. Bu zaman bizim cavabımız isə yox, mən eşidib və danışa bilirəm. Amma işarə dilini də bilirəm olmalıdır. İstifadə etdiyimiz digər əsas ifadə isə necəsən sualıdır. İşarə dilində bu sual iki formada. Bir, qeyri-rəsmi şəkildə, yaxşısan ya pissən şəklində, digərində isə rəsmi formada, yəni necəsiz formasında olmalıdır. Təbii ki, bu sualın qarşılığında siz də yaxşı, pis, əla, normal, yorğun kimi cavablar verə bilərsiniz. Onu da qeyd edeyim ki, bu dildə adımızı, soyadımızı, ümumilikdə bütün xüsusi isimləri göstərmək üçün hərfləri yaxşı bilməliyik. İndi gəlin, mən özümü sizə işarə dilində təqdim edeyim. Salam. Necəsiz? Mənim adım N U R A N E Nuranə. Soyadım A B I Y E V A Abıyevadır. Son olaraq onu qeyd edə bilərəm ki, eşitmə qabiliyyətini itirmiş insanlarla ünsiyyət qurduğunuz zaman öyrətdiyim bu bir-iki ifadə ilə yanaşı, eyni zamanda yazılı şəkildə də əlaqə qura bilərsiniz. Çünki onların yazmaq və oxumaq qabiliyyətləri çox yaxşıdır. Belə düşünürəm ki, ünsiyyət üçün səs və sözlər qədər əllər də vacibdirsə, deməli, işarə dilinin daşıyıcısı olan cəmiyyətimizin bu üzvləri ilə ünsiyyəti daha düzgün şəkildə qurmaqla onlara qarşı diqqətli ola bilərik. Sözümün canı isə işarə dilini sən də sev və sən də öyrən.